Deməli, qadın evinə girən yad kişi ilə evlənib. Oo. Belə onun göz deyil. Fikir o yox. Bəlkə də qapını özü açıb. Ağzıplı olan. Hə. Deməli, Amerikada qadın evinə səhvən girən yad kişi ilə aşiq olub, onu evlənib. Belə ki, Catherine Mayen, familiyası Mayen'dir. Yəni Mayda, yəqin bulan toyda Mayda olub. Catherine Mayen 4'ü. Hə, yox, yox. Belə deyim, mən səhv oxuyuram. Catherine Mayen 8'ində demiş. Sən demə. Mən o elə bilən Mayen, familiyasıdır. Hə, Catherine Mayen 8'ində qadın ziyafətinə gedib. Deməli, gedib səhərə kimi yiyib içib, nə bilim indi, qanıb. Səhər evə gəlib görüb ki, evdə bir dənə kişi yatıb. Hansı kinoda var bu? Şeydi o, Moskva gözyaşlarına inanmır, hə? Yox, Silöp Kumparım. Silöp Kumparım. İroya Suç Beyli, Silöp Kumparım. Hə, bilin, hə. Həmişə təmizliydi. Həmişə təmizliydi. Qardaş yiyib içib yatıb uzaqda. Hə, qardaş gəlib yiyib içib. Rahat. Demək, qadın gəlib evə, görüb ki, bir dənə kişi evdə yatıb. Divanda uzanıb, belə qəşəncənə yatıb. Gəlib tez polis çağırıb, polis gəlib. Polis bir artıq idi. Hə, polis çağırıb. Polis gəlib. Zaksa zəng edir. Artıq biraz xud edin. Qardaş, burada bir Azərbaycan variantı bir hərəkət eləyib. Çıxıb onun qohumlarına. Ya Səbu, sən tanıysan da filan kəsi. Hə, Səbu da deyir. Hə, bir də ona, yox, din ona bir dənə ki, sənlə mənə bağışlasın. Nəsə, bunları barışdırıblar. O da belə deyə də, o iddiamları götürüb gəlib. Qadınları barışdırıblar. Bu kişi də götürüb gül, zad alıb, gəlib bunların evinə qonaq. Hələ orada bunlar ilk baxışlanma, nə bilim, sonra... Allah xoşbəxt edir. Ultrasəslər vasitəsilə bir-birlərini seviblər və evlənirlər. Deməli, bir ildən sonra evlənirlər, üç ildən sonra da uşaqları olub, qızları olub. Allah xoşbəxt edəsin. Allah xoşbəxt edəsin. Burası, orada variantlar var da cürbəcə. Qadın işi qurub. Ya qadın işi qurub. Ya kişinin boynuna nəsə qoyub. Zıman, kişi deyib bir şey, deyib ki, boşum, sən deyib hər şey. Ya da ki, nə bilim, valla orada kişi görüb ki... Çıxılmaz əgər. İki variant var. Ya gedib... Kişi gəlib evə uğramağı, ürəyini uğrayıb gedib. Bizim kinolarda var. Sən bu senaristi daha yaxşı bilər. O bir də görürsən ki, elə qururlar ki, qızı almalıdır da, qardaşları gəlirlər. Bəşə mələ bu doğrudan da bu qadın ziyafətə gedir. Allah xoşbəxt edəsin. Keçək o bir xoşbəxt. Ya xoşbəxt olmanı xoşbəxt. Xoşbəxtli bir xoşbəxt. Xoşbəxtlar da var. Ne, ən dıraq gedir onlar. Kanka. Ben sana bir tebrik edin. Geçsin daha yaxşı olan. Qoymaqdan zaten.